Paşinyan hökuməti demək olar ki, ilki aylardan KTT ilə gərgin münasibətlərdə olub. Hər şey təşkilatın baş katibi postunu tutan general Yuri Xaçaturovun siyasət təqibi ilə başladı. Sonra İrəvanına KTT öz vətənlərinin 2-ci Qarabağ müharibəsində Ermənistanın tərəfində iştirakını zəruri hesab edən ittihamlar səsləndi. Baxmayaraq ki, bu KTT nizamnaməsinin açıq şəkildə pozulması və faktiki olaraq Ermənistanın uzun illər işğalı altında olan Azərbaycanın suveren ərazisinə təcavüz olardı. Bunu rusiyalı politoloq Vitali Arkov Paşinyanın KTT-nin Minskdə keçirilən say sammitində iştirakdan imtina etməsini şərh edərkən deyib. Biril əvvəlki 2022-ci noyabrında Paşinyan QOTMT-nin İrəvanda keçirilən sammitində yekun kommunikeyini imzalamaqdan, 2023-cü ilin yazında isə QOTMT-nin Ermənistanda planlı təlimlər keçirməsinə icazə verməkdən imtina etdi. Lakin o tezliklə ABŞ və digər NATO ölkələrinin hərbiçiləri ilə birgə bir sıra təlimlər keçirdi. Bəzi müşahidəçilər Paşinyanın bütövlükdə QOTMT ilə bağlı bəyanatlarını və hərəkətlərini Ermənistanın xarici siyasətinin Qərbə yönəldilməsi ilə izah edir. Bunun səbəbi tamameli NATO-ya yaxınlaşmadır. Digər ekspertlər diqqətə Ermənistanın hələ də QMT ilə əlaqələrinin tam pozulmadığına yönəldildilər. Bunu Paşinyanın komandasının iki stulda oturmaq cəhdi, hətta İrvanın Qərblə Kremlə sanksiyalar altında olan oyunu kimi şərh edirlər. O qeyd edib, ekspert Rusiyanın Paşinyanı dəvirmək planları haqqında müzakirələrinə də münasibət bildirib. Tamamilə başa düşülən səbəblərə görə Moskva Ermənistanda rəngli inqilabı icazə verə bilməz. Çünki bunun ikinci Gürcüstan, hətta Ukrayna ilə nəticələnməsini istəmir. Digər tərəfdən Rusiya dölünü müxalifət ikinci Qarabağ müharibəsinin nəticələrini tanımır və hakimiyyətə gələrsə Azərbaycanla hərbi münaqişənin yenidən kəskinləşməsi istisna olunmur. Bu da regionda uzunmüddətli münaqişəni həll etməyi, Azərbaycanla strateji tərəfdaşlığı gücləndirməyi və Türkiyəni situasiyalı və müvəqqəti də olsa müttəfiq kimi qazanmağa nail olmaq üçün tamamilə lazımsızdır. Bu vəziyyətdə hətta bütün addımlarına rəğmən Paşinyan da Ermənistanın baş naziri vəzifəsində davam etməsi yaxın gəlir çün üçün Moskvana qaney edir, həm də Məsbəh Paşinyanın hakimiyyəti dövründə öz suveren ərazilərinin böyük hissəsini azad etmiş Bakınıdır.